gelmişsiniz. Bəh, bəh, bəh. Fransa'dan qonaqlarımız var. Necəsiniz? Sağ olun. Bugün də çox sevinirik ki, sezon finalına gəlmişik. Hoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Buyurun. Çox sağ olun. Əziz qonaqlar, buyurun. Ha, çox sağ olun. Çox sağ olun. Nə var, nə yox? Necə gəldiniz? Yol yaxşı tapdınız? Yol çox rahat idi. Çox möhtəşəm idi. Axır bu gün də gəldi. Sezonumuzun sonu. Bəxtimizdə hava da gözəldi. Şapkanın sezonunda. Şlyapa sezonunu açıq elan edirik. Ağlar hamısı gəldi. Məclisimiz düzəldi. Düzəldi. Qonaqlar. Hoş gəlmisiniz. Doktor, necəsiniz? Sağ olun, buyurun. Canım. Hoş geldiniz. Sağ olun. Doktor, hoş geldiniz. Sağ olun. Sağ olun. Buyurun. Hadi başa tez, keçin oturun. Necəsiniz? Nə var, nə yox? Hə, elə Rövşən doktor gələndə onu deyirəm ki, bəxtimizdən hava da gözəldir. Nə istidir, nə soyuqdur. Verin mənə. Bunları ara qoyar. Uzağa parmin, elə buralara qoy. Çay yolu bindi, bizə dost şəninə söylərik dost. Çay yolu bindi, bizə dost şəninə söylərik dost. Kes düzünü qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Kes düzün qədəhləri, tez düzün. Nə oldu ya, qonağımız harada qaldı? Ay, doktor, gəlin. Hoş gəlmişsiniz. Hoş gördük. Buyurun, necəsiniz? Siz necəsiniz, Pərvanə xanım? Yaxşı olasın. Hə, əladır, hər şey əladır. Hoş gəldiniz. Əsl bağa uyğun. Gör necə tanış tənbəri. Gəlin, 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 gəlin. Hoş gəldiniz, hoş gəldiniz. Nə gözəl, nə gözəl, xüsusi hazırlaşmışsınız. Eyimizin günün çoğun. Yaxşı bir çox önəyini tapdı. Doğrudan, hamı rahatçılıq da gəlib çıxıb. Ay, Şəfqə xanım, hava gözəl, hamı buradadır. Gözəl gün bizi gözləyir də. İsti duyur hava. Hə, deyirəm də, hamı buradadır da, kim olacaq? Özümüz. Mehribanlık saadettir, mehribanlık saadettir, saadeti yaşıyor. Doktor, ne dersin? Ooo, ne dersin? Salam, salam, necəsiz? Külək üstümüzdən keçdi külək, şən zarafat çirikələ. Mənim nərd oynayanlara çay gətirmək? Çox sağ olun. Sağ olun. Sağ olun. Dostlar deyə külək, biz mühriban ayrək. Gidək qonağımızı qarşılayaq. Gidək görək hansı dostumuz. Gidək kimdir? Qonum açılmır. Getmişəm tam. Pir Allah'ya. Geldim Ergiz'in kapısına. İraq olsun. Ne maşın var, ne bir şey var. Ay aman. Bu ne de ay Allah. Deyirsiniz ora niye gitmişsiniz? Gezmek sonra gelip çıkıram. Sezonumuz bağlanır. Bağlanır. İnşallah gelen görüşlere kadar diyeceğim. Tamaşaçılarımıza. Kardeşim. Kardeşim. Gəl gör sənin cənnətimi, necə halı var. Ay, Ergiz, harada qalmışsan? O gün olsun sənə toyda gələr, inşallah, inşallah. Şey yapalım kim deyilər? Sən çəkim olar. Sən olar. Güney olalım lütfen. Kız elemi Paris'ten geldim. Bəh, bəh, bəh. Ay Allah, ay, ay ne güzelliği var burada. Salam her vaxtınız beyi. Maşallah, geçey diyor. Deyirəm ki, həmişə bir-birimizi işdə görmüşük. Ev paltarında, ev geyimində adam heç demək dəyişik görünür, yox, Fərvanə? Gözəl görsən. Hamımız işin saçırsınız, çox gözəl. Təbii halımızdan hamımız gözəlik. Əla, super, super. Stolumuz da axt. Həmişə siz gələsiniz, həmişə sizin kimi insanlar qovarınızı. Bu kimdir? Bir dünya Sibircan'dır, ya ev Sibircan'dır. Bir gün həqiqətən də gözəl bir gün yaşayacaq, inşallah. Əyləşin, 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 əyləşin,
maşallah. Ele bir güzellik yarışması. Şafika Hanım'ı gördüm canım benim. Makyaja bak, paltar. Maşallah. Çok kaşenk görünüyorsun Şafika Hanım. Süperdi. Sağ olun. Çubrak Hanım maşallah. Şafika Hanım gelin buraya yerimize oturalım. Biz bir bastığı götürürüz. Ne havası yerimiz var. Çok sağ olun. Çok sağ olun. Bir mahta mı oynadın? Bir mahta yok, onu alıvıdadır. He, alıvıdadır. Güzel, bunu hediye edeyim. Allah oyun çaparsın. Ben bir yaklar demiştim, ində deyirəm. Kim utsa, İbişov qonaqlıq verəcək. Oh, İbişov yazdı, deyir. Anlamadım. İbişov da var. Heç dəqli var. İbişov da var. İbişov da var. Gəldi mi İbişov? İbişov da niyə mi güzə qonaqlıq? İbişov bir gördüyü yoxdur, qaçın. Darıxacağıq, valla. Bir-birimizə görə də darıxacağıq. Bir-birimizə öyrəşmişik. Elgizə görə də darıxacağıq. Elgizlə mən... Amma o demək deyil ki, biz daha görüşməyəcəyik. Görüşəcəyik. Amma elə indi bir var ki, gündə görüşəsən. Bir də var ki, həftədə bir dəfə görüşəsən.